Assalamu alaikum. Bir de demeli mesele nedir? Bugün yağış kesildi. Kent cemaati oradan taşları götürdü. İndi bilmirəm mənim maşınım keçəcək, keçməyəcək. Hal-hazırda vəziyyət elədir ki, çox gərgindir, çox həddindən artıq. Burada uazlar da dayanıb. Uazlar da dayanıb. İndi Kamaz da gəlir oradan. Orada Niva da var. Afiso, mənim maşınım da keçəcək orada. Bu sarı kamazı Allah yetirdi bura. bak belə. Bu da Qubanın Xınalıq kəndinin macerası. Adama deyirlər, sənə lazımdır Quba. Quba yox, Xınalıq. O qədər gözəl meşəlikləri Qaçıraş tərəfdə qoymusa. Adama deyirlər, sənin nə azarın var bu dağda. Allah yenə də yardım eləsin. Allah bu kənd cəmatından da razı olsun ki bizi axırı özlərinə görə də olsa yolu açdılar. Biz də Allahın izninə keçəcəyik də. Bura elə elə daş yığılmışdı. İndi əlhəmdülillah yaxşıdır hər şey bax. Niva'da gəlir görə bu Niva neyinəcək. O taşı götürməyiblər bax oradan bax. O taşı götürsəydilər maşınlar çəkəcəkdi. Əsas məsələ var, bu taşı saxlayıblar orada. Çox güclü yağdı, çox sürətlə yağdı. Kardeş!